Qısa ömrünə sığdırdığı yenilikləri dünyaya, insana, şeirə, ədəbiyyata fərqli baxışı ilə türk şeirinə yeni nəfəs, yeni ruh gətirən, onu bütün köhnəliklərdən xilas edən, beyinlərin ta alt qatını hopmuş ənənələri yerlə bir edən şair Orxan Vəli. Gördüyü işlərlə yanaşı, səmimiyyəti və sadəliyi ilə türk poeziya sevərlərin ilk xatırladığı addır bu ad. Onun haqqında danışarkən, bir neçə nəslin ard-arda tamamlaya biləcəyi dəyişikliyi o bir neçə ilə tamamladı deyilmişdi. Biografiyasına və keçdiyi ədəbi yola nəzər salarkən görürük ki, bəlkə də haqqında ən təzadlı fikirlər olan, bəzən qəbul, bəzən inkar edilən, bəzən təriflənib, daha sonra isə tənqidlərə məruz qalan şairdir həm də Orxan Vəli. Yəqin onu bir az da bu qəribəliyi tanıdıb, oxucuya sevdirmişdi. Orxan Vəli üzərində ən çox durulmuş, zaman-zaman lağ edilmiş, zaman-zaman özünü qəbul etdirmiş, zamanında həm yaxşı, həm pis şöhrətə nail olmuş bir şairdir. Said Faik. Orxan Vəli olaraq tanınan şair 13 aprel 1914-cü ildə İstanbulda anadan olub. Əsl adı Əhməd, atasının adı Vəli olduğundan o, öz adından daha çox Orxan Vəli kimi tanındı. Məktəbə Beşiktaşda başlayıb, bir ildən sonra Qalatasaray liseyində təhsilini davam etdirib. Hərbi xidmətdə olan zamanlardakı qeydlərinin birində həyatını çox qısa şəkildə belə şərh edib. Ben Orxan Vəli. 1914'te doğdum. 1 yaşında kurbağadan korktum. 2 yaşında gurbete çıktım. 7'sinde mektebe başladım. 9 yaşında okumaya, 10 yaşında yazmaya merak saldım. 13'te Oktay Rıfat'ı, 16'da Melih Cevdet'i tanıdım. 20 yaşından sonra para kazanmasını ve sefalet çekmesini öğrendim. 25'te başından bir otomobil kazası geçti. Çok aşık oldum. Hiç evlenmedim. Ben Orxan Vəli. ...36 yaşında vəfat etsə də bu qısa biografiyada demək olar ki, elə də ciddi dəyişiklik olmamışdı. O yenə də evlənməmiş, yenə də əsker olaraq qalmışdı. Amma bu dəfə keşiyini çəkdiyi Türkiyə ədəbiyyatı poeziyası idi. ...22 yaşı vardı. Min illik poeziyanın keçmişinə aid olan, hər şeydən əvvəl də şeirin şairanə ədasından, ənənəvi və kübar geyimindən, vəznindən, qafiyəsindən, təşbihindən vaz keçdi. Orxan Vəli şeirdə gözəl bir ahəngin olmasının zəruriliyini söyləyirdi. Lakin bunun vəzin və qafiyə ilə bağlı olduğunu saymırdı. Onun fikrincə vəzin, qafiyə təkcə şairin düşüncəsinə hökm etmir və həm də dilin şəklinə mühüm dərəcədə təsir göstərərək şeirdə mənanın itməsi kimi zəif süni görünüşə səbəb olur. Təşbih, istiharə, mübaliğə kimi ədəbi janrlardan bolluca istifadə edən şairlərə bəsdir deyən Orxan Vəli, tarix boyunca bu tərzdə yazılmış şeirlərin, əsərlərin yetərli olduğunu, hətta tarixin ac gözünü doydurduğunu bildirirdi. Könül yarası desəm, deyil. Çörək pulu desəm, deyil. Bir dərd ki, dayanılır şey deyil, dedi və 1941-ci ildə qoskoca bir ədəbiyyatın dövriyyəsinə buraxılan qərib kitabı neçə min illik poeziya və ədəbiyyat zövqünə və yaddaşına sahib bir toplumu alışılmış şeylərdən şübhələnməyə dəvət etdi. Gənc oxucu və yazarlar, hətta bu işlə məşğul olanlar düşünürdülər ki, şeir yalnız kiçik hadisələrin yalnız adi bir dillə izahından meydana gəlir. Bu cür bəsitlik, bu adilik şeirin bir hissəsidir, bir şərti oldu. Ədəbiyyat inkişaf baxımından bitməz, tükənməz bir sahədir. Hər bir yeniliyə, çevrilişə açıqdır. Amma həqiqətən buna ehtiyac olanda.
Orxan Vəlikanı həmin dövrdə ehtiyac duyulan bir şair idi. O doğrudan da çoxlarının yaza bilmədiyi tərzdə yazırdı. Çoxlarının oxucuları düşündürə bilmədikləri mövzularda fikirləşməyə yönəltmiş və buna nail ola bilmişdi. Handan hamamdan keçdik. Gün ışığında hissəmizə razıydıq. Səadətindən keçdik. Ümidinə razıydıq. Heç birini tanımadıq. Özümüzə hüzünlər icad etdik. Ovunmadıq. Yoxsa biz bu dünyadan deyil miydik? Ədəbiyyat tarixində hər yeni cəryan şeirə yeni bir hüdud gətirdi. Bu sərhəddi maksimum dərəcədə genişlətmək, daha doğrusu şeir hüdudundan qurtarmaq bizə nəsib oldu. Orxan Vəli. Həyatın girdablarında zillər çəkən bu ümidsiz insanların haqqı ilk dəfə hər şey kimi şeir də onların haqqıdır, onların zövqünə xitab edəcəkdir deyə öz ədəbi manifestini bəyan edən Orxan Vəli tərəfindən tanındı. Orxan Vəli Kitabeyi Səngi Məzarla türk şeirini xəstə bir duyğusallıqdan təmizləmək üçün misilsiz bir həmlə etdi. Onun poeziyası Əhməd Haşiminin simvolizmindən, Mehmet Akifin Çanakkalada şəhid olmuş xınalı əsgərindən, Yahya Kemalın Viyana qapılarında at çapan akıncısından, Nəcib Fazilin mistizmindən sərf nəzər edib həmin insana dönüş edirdi. Niyə? Niyə liman deyincə ağlıma dirəklər gəlir? Niyə? Niyə dəniz deyincə ağlıma yelkənlər gəlir? Niyə? Niyə mart deyincə keçi, haq deyincə insan gəlir ağlıma? Və niyə qoca dəyirmançı, əstağfurullah, şəkk etmədən inanır Allaha? Və niyə küləkli havalarda yağış elə hey çəpinə yağır? Niyə? Bir sinifin ehtiyaclarını müdafiə etmək deyil, sadəcə zövqünü axtarmaq, tapmaq, sənətə onu rəhbər tutmaqdır deyən Orxan Vəlinin yaradıcılığının qərib dövrü köhnəlikdən tamamilə imtina ilə yadda qaldı. Bu, onun yaradıcılığına da təsirsiz ötüşmədi. Bütün dəyərlərdən imtina edən şair sanki birdən-birə boşluğun içərisinə düşdü. Həyat, ölüm, heçlik, pesimizm onun yaradıcılığının ilkin mərhələsi üçün xarakterik mövzulardı. Bilməzlər tək yaşamayanlar. Necə qorxu verir səssizlik insana? İnsan necə danışır özü ilə? Bir cana həsrətkən necə qaçar aynalara? Nə bilsinlər? Bilməzlər. Ağlasam sesimi duyar mısınız? Mısralarımda. Dokunabilir misiniz gözyaşlarıma? Ellerinizle. Bilmezdim şarkıların bu kadar güzel, kelimelerin ise kifayetsiz olduğunu, bu derde düşmeden önce. Bir yer var, biliyorum. Her şeyi söylemek mümkün. Epeyce yaklaşmışım. Duyuyorum. Anlatamıyorum. Böyük pesimizm, sonsuz ümitsizlik, yalnızlığın insanın iliyinə işləyən ağrısı türk şeirində çox az rast gəlinən bir durumdur. Əslində, İkinci Dünya müharibəsindən sonrakı dünyanın mövcud vəziyyəti var idi Orxan Vəli şeirlərində. O dövr dünya ədəbiyyatında həyatın mənasızlığı fikrinə qapılan, hər şeyi boş, gərəksiz adlandıran, faniliyi bir an belə olsun ağlından çıxarmayan insan əsas obraz idi. Həmin insan Türkiyə ədəbiyyatında daha çox Orxan Vəli yaradıcılığına yol tapa, ayaq aça bilmişdi. Bir dövrdən sonra isə Orxan Vəli həyata, insanlara başqa gözlə baxmağa başladı. Bu zaman sanki o ruhuna hopmuş pesimizmdən, ümitsizlikdən silkinərək arınmaq istəyirdi.
Amma bu bir anda olmayacaqdı. Oxucu onun ruhunda baş verən təlatümü elə şeirlərindəcə oxuyub hiss edəcəkdi. Biliyorum, kolay değil yaşamak. Gönül verip türkü söylemek yar üstüne. Yıldız ışığında dolaşıp geceleri, gündüzleri gün ışığında ısınmak. Şöyle bir fırsat bulup yarım gün, yan gelebilmek Çamlıca tepesine. Bin türlü mavi akar boğazdan. Her şeyi unutabilmek maviler içinde. Biliyorum, kolay değil yaşamak. Ama işte bir ölünün hala yatağı sıcak, birinin saati işliyor kolunda. Yaşamak kolay değil ya kardeşler. Ölmek de değil. Kolay değil bu dünyadan ayrılmak. Kolay değil yaşamak. Onun sevgi lirikası da özünə məxsus idi. Onun yaradıcılığında birbaşa sevgiliyə yazılmış şeirləri çox azdı. Adətən sevgini, eşqi, sevdanı təsvir edir. Onun insan həyatındakı yerindən söz açan şair eşqdən sanki bir qorxu ilə bəhs edir. Çünki o da bilir sevginin insanların başına gətirdiyi sıxıntıları, qəlbində açdığı yaraları. Axı o çox aşıq olmuşdu. İlk dəfə sevgi ilə tanışlığında keçirdiyi təlaşı sevdaya mı tutuldum şeirində belə ifadə edir. Mənim də mi düşüncələrim olacaqdı? Mən də mi belə yuxusuz qalacaqdım? Səssiz sədasız mı olacaqdım belə? Çox sevdiyim salatı belə aramaz mı olacaqdım? Mən belə mi, belə mi olacaqdım? Orxan Vəli vətənə də bir başqa yanaşırdı. Özündən öncəki və ya müasiri olan şairlərdən fərqli olaraq, onun vətən anlayışında pafosa, gərəksiz qışqırtıya yer yox idi. Ruhunda çılğınlıq daşıyan şair vətəni səssiz-sədasız sevirdi. Qəlbində saxtakarlıq daşımırdı. Çünki əsl sevgilərin səssiz olanına inanırdı o. Nələr etmədik bu vətən üçün? Kimimiz öldük, kimimiz şeir söylədik. Nələr etmədik bu vətən üçün? Orxan Vəli təbiətə ayrı bir sevgi ilə bağlı şair idi. Günəş, yağış, buludlar, külək, dəniz onun şeirlərinin əsas obrazıdır. O, bu təbiət hadisələrinə hər kəsin yanaşdığı kimi yanaşmır. Sanki onları şəxsləşdirir. Bu şeirlərdə o, yaradıcılığının ilk illərində gördüyümüz qaranlıqdan qurtulur. Sanki xoş havalarla birgə onun da ümitsiz ruhuna yeni nəfəs, yeni can gəlir. Hər sabah açılanda bahar, nə iş güc gəlir ağlıma, nə də yoxsulluğum. Deyirəm ki, sıxıntılar dursun. Şadliyimlə yetinir, beləcə ovunuram. Onun təbiətə qarşı bu həssaslığı heç də təsadüfi deyildi. Çünki o da havalar kimi bir anda tutulub, bir anda küləklənib, bir anda durulub, bir anda günəş kimi aça bilirdi. Ona görə də həyatı ilə təbiət arasında bir bağlılıq, bir vəhdət görür. Beni bu güzel havalar mahvetti. Böyle havada istifa ettim mevkaftaki memuriyetimden. Eve ekmekle tuz götürmeyi böyle havalarda unuttum. Şiir yazma hastalığım hep böyle havalardan yükseltti. Beni bu güzel havalar mahvetti. Müzik.
Orxan Vəli şairanə musiqidən, rəsimdən imtina edib. Dəqiq olan isə budur ki, o, əskisinin yerinə yumuşaq bir ironiya və hüzünlə qarışıq yeni bir şairanəni gətirirdi. Behçət Necatgil. Fikrimizcə Orxan Vəlini yaşadan, fərqli qılan da həmin şairanəliyidir. Məsələn, gözlərini bağlayıb dinlədiyi İstanbuldan İstanbulu dinliyorum. Gözlərim kapalı, misrasının təkriri ilə şeirin ruhuna dalğa-dalğa axan, yansıyan musiqi, rəsim və həmin şairanəliyidir. İstanbulu dinliyorum, gözlərim kapalı. Önce hafiften bir rüzgar esiyor. Yavaş yavaş sallanıyor yapraklar ağaçlarda. Yavaş yavaş. Yahya Kemal'dan, hətta Nazim Hikmətdən fərqli olaraq Orxan Vəli İstanbulun şairi ola bilmədi. Onun poeziyası Əhməd Həmdi Tanpınarın təbirincə daha ziyadə İstanbul Külhanbəyi ilə Anadolu Əfəndisinin arxasında bir xalq uşağına bənzəyən insanın poeziyasıdır. İstanbul'u dinliyorum gözlerim kapalı. Önce hafiften bir rüzgar esiyor. Yavaş yavaş sallanıyor yapraklar ağaçlarda. Uzaklarda, çok uzaklarda, sucuların hiç durmayan çıngırakları. İstanbul'u dinliyorum, gözlerim kapalı. İstanbul'u dinliyorum, gözlerim kapalı. Kuşlar geçiyor derken, yükseklerden sürü sürü çığlık çığlık ağlar çekiliyor dalyanlarda. Bir kadının suya değiyor ayakları. İstanbul'u dinliyorum, gözlerim kapalı. İstanbul'u dinliyorum, gözlerim kapalı. Serin serin kapalı çarşı, cıvıl cıvıl Mahmut Paşa, güvercin dolu avlular, çekiç sesleri geliyor doklardan, güzelim bahar rüzgarında ter kokuları. İstanbul'u dinliyorum, gözlerim kapalı. İstanbul'u dinliyorum, gözlerim kapalı. Başımda eski alemlerin sarhoşluğu, loş kayıkhaneleriyle bir yalı, dinmiş lodosların uğultusu içinde İstanbul'u dinliyorum, gözlerim kapalı. Özü Ankara'da, sevdiği qadın İstanbul'da olan şair biraz da bunun təsiriylə fikri bulutlar üzərində idi. 1950-ci ilin bir axşamı keçirdiyi qəza nəticəsində başından yaralansa da əhəmiyyət vermir. Təcili İstanbul'a getməyin xəyalını qurur və bir neçə gün o artıq sevdiyi qadının nəfəs aldığı havanı udur. Xoşbəxtdir. Axı, bu şəhərdədir işim gücüm, çörək pulum. Fəqət bütün bunlara müqabil yenə budur başqa bir şəhərdəki bir qadın üzündən bıraxdığım şəhər. Qismətə bax ki, onun bu xoşbəxtliyi çox çəkmir. Noyabrın 14-ü alkoqalizmdən müalicə olunan şair birdən-birə yıxılır. Sən demə, əhəmiyyət vermədiyi zədəsi ciddiymiş, beyin qanaması keçiribmiş və həmin gecə dünya bir istedadını da əbədiyyətə yola saldı. Ürəyində sevdiyi qadın, cibində 28 quruşla. Cəmi 36 il yaşayan şairin 12 kitab formasında çap olunan tərcümələrindən əlavə biri uşaqlar üçün olmaqla 6 şeir kitabı vardı.
və qəfil gələn ölümdən az öncə o bəlkə də ən böyük həqiqəti dərk etmişdi. Sizin üçün yoldaşlar, hər şey sizin üçün. Gecə də sizin üçün, gündüz də. Alanlardan axan tər, cəbhələrdə xərclənən qurşun da sizin üçün. 1950-ci ildə 36 yaşında vəfat edən şair əbədi olaraq türk xalqının qəlbində yaşayacaq. Onun şeirləri olduqca dəyərlidir və buna heç bir tərif lazım deyil. Onun istədiyi kimi. Gün olur, alır başımı giderim. Denizden yeni çıkmış ağların kokusunda. Gün olur alır başımı giderim. Denizden yeni çıkmış ağların kokusunda. Şu ada senin, bu ada benim. Yel kovan kuşlarının peşi sıra. Şu ada senin, bu ada benim. Yel kovan kuşlarının peşi sıra. Alnın sıcak mı değil mi biliyorum. Dudakların ıslak mı değil mi biliyorum. Kalbinin vuruşundan anlıyorum. İstanbul